Sterilizasiya dezinfeksiyanın mühüm komponentlərindən biri sayılır. Bu qaydalara istər tibb, istərsə də hər hansı müəssisədə əməl edilmədikdə ciddi fəsadlar ortaya çıxır. Hansı ki, bu problemlər sonradan qara ciərdə xəstəliklərin yaranmasına gətirib çıxarır. Bunlardan ən təhlükəlisi isə hepatit C virusu hesab edilir. Klinikalarda, poliklinikalarda, bərbərxanalarda, gözəllik salonlarında gigiyenik şəraitin yaradılması mütləqdir. Belə ki, alətlər xüsusi hazırlanmış maddələrdə mütləq şəkildə istirilə edilməlidir. Əks halda isə ciddi fəsaddlar meydana çıxır, nəticə isə ölmə qədər gətirib çıxarda bilər. Həmin o alətləri ki, xəst, həmin ə, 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 əməliyyatda istifadə edilirlər, diş müalicəsində və s. hər vəsə bu kifayət qədər sivilizasiyanın hər bir etapından tamam keçmiyə dezinfeksiya məhlullarının istifadəsi kifayət qədər olmayanda həmin o prosedura, gözəllik prosedurlarına getdikdə e, xanımlarımız e, bu cür alətlərdən yoloxa bilərlər. Hansısa bir e, alətin üzərində e, balaca da olsa e, qan damcısı qalırsa və bunu e, sterilizasiya zamanı tam təmizləmirlərsə, əlbəttə ki, bu alət başqa xanımə və ya və yaxud başqa xəstəyə istifadə olunursa, o deməkdir ki, əvvəlki xəstədən virus keçir yeni bir insana. Mən hər bir bizim vətəndaşımıza belə sizin vasitənizlə xahiş etmək istərdim ki, əgər siz salonlara tez-tez gedirsiniz, diş müalicəsinə müraciət edirsiz və yaxud sizin həyatınızdan nə vaxtsa cərrahiyyə əməliyyatı olub, qan köçürmə olub və yaxud hansısa ginekoloji manipulyasiyalar və s. və s. alət toxulunub. Əgər belə hallar olubsa, əlbəttə ki, qaraciyərin həm biokimiyavi analizlərini, həm də virusun yoxlanması məsləhətdir. Məsuliyyətli tərəfləri isə hüquqşünaz Esmira Rızayeva bizə bildirdi. Bugünkü gündə hamımız gözəllik salonlarına və həkimlərə müraciət edirik və bu zaman bizə ə, müalicə əvəzində zərər də deyə bilər və bu zərərin qarşısının alınması ilə bağlı bizim mülki, cinayət və inzibati qanunvericilikdə nəzərdə tutulmuş hüquqlarımız var ki, biz bizə zərər yetirən şəxslərdən ös hüquqlarımızın, ə, yəni zərərin əvəzinə ödənilməsini tələb edə bilərik. Və mülki qanunvericilikdə biz ən çox 60 və 61-ci fəslə istinad edirik ki, sağlamlığa və həyata dəymiş zərərlə bağlı biz burada danışırıq və bu zaman təkcə həkim və gözəllik salonunda işləyən o şəxslərdən danışmırıq. Biz adətən həmin müəssisədən də, rəhbərlikdən də danışa bilərik. Bəzən insanlar həkimlərə müraciət edir, həkim hətta kirayə otaqlardan istifadə edir və bu zaman hətta ali məhkəmənin qərarının belə bir ali məhkəmənin qərarı var. 15 dekabr 2015-ci il qərarına əsasən orada qeyd olunub ki, klinika məsuliyyətə ə, cəlb olunmuşdu. Bəzən ə, xəstəxanalar deyir ki, həkim mənim həkimim deyil, sadəcə kirayə otaq götürübdü və kirayə otaqda istifadə etdiyi əməliyyata biz cavabdehlik daşımırıq. Bu əsla belə deyil. Ödlək şəkildə öz vəzifələrini, hüquqlarını tələb edə bilsinlər və bunu yaxşı olardı ki, müqavilə əsasında belə deyək də sığortalanmış olsunlar özlərini. Belə bir deyim də var. Sağlam olmaq həyat mübarizəsində müvəffəqiyyətin birinci şərtidir. Hər zaman müvəffəq olmanız diləyi ilə sağlamlıqla olun. Fizza İsmayilova, Zaur Səfərov APA TV